Salam, çok hörmətli Azərbaycan xalqı. Yəqin ki, çoxunuz artık baxmışsınız Azad Sözdə Tural Sadıqlığın kanalında ilk birinci videonu yaydım. Has ki, səs yazısı daha doğrusu. Has ki, İlham Əliyevin o deyir mənə siqnal göndərin ha. Neçə vaxtı siqnal göndəririk, səs göndəririk, efirlər eləyirik, yəqin eşitmirdi. Ancaq indi bu dəqiqə xalqa müraciət edirəm. Görün, baxın, bu ölkəni kimlər idarə edir. İlham Əliyev yenə də deyir ki, mən məmurları belə tuturam, belə edirəm. Bu dəqiqə fakt, səs yazısı, baş prokurorun səs yazısı yayılıb. Onu bu dəqiqə kimlərin adını çəkirsə, birbaşa Kamran Əliyev, baş prokuror bu dəqiqə cinayət işi açmalıdır. Və mən özüm də hər biri haqqında baş prokurora müraciət edəcəm. Mən bilirəm ki, bu cinayət işləri açılmayacaq. Çünki necə ki, İlham Əliyev bu ölkənin başında durub, necə ki, İlham Əliyev bu xalqı əzir, xalqın nəyi varsa öz məmurlarından bir yerdə uğruyur. Bu, heç bir vaxt Azərbaycanda gəlib haqq öz yerini tutan deyil. Ancaq biz bilirik ki, bu dəqiqə beynəlxalq məhkəmələr açılır, beynəlxalq artıq araşdırmalar açılır. Biz deyirik ki, bəzi bu trollar deyir ki, İlham Əliyev belə elədi, belə elədi, siz beynəlxalq səviyyə çıxardanda Azərbaycanın düşmənisiniz. Yox, biz Azərbaycanın düşməni deyilik. Azərbaycanın düşməni İlham Əliyevdir və onun ətrafıdır. Çünki hassa bir sivil ölkədə baş prokuror durub milyonlardan danışsa, onu həmən dəqiqə həbs edirlər. Çünki bu konstitusiyayla ziddir. Siz bir şeyi başa düşməlisiniz Azərbaycan xalqın. İlham Əliyev belə deyək, bizim işimizdir. Konstitusiyayla seçilmiş prezident bizim xalqa xidmət eləməlidir. Ancaq biz görürük ki, konstitusiya pozulub, neçə dəfə dəyişdir, nəyindir, o mənim işim deyil, mən siyasətçi deyiləm. Ancaq mənim haqqımı tapdalayıblar, mənim haqqımı uğrayıblar. Mən buradan elə Kamran Əliyevə deyirəm, Kamran Əliyev. Sən bu işlərə göz yumsan, cinayət işlərinə başlamasan, onu bil ki, beynəlxalq araşdırmalar olanda sən də bu mafiyanın bir parçası kimi bu işdə gedəsən. Ona görə düşünürəm ki, hər birinizə çatdı, çatmadısa çatacaq. Bu birinci, ilk, ən belə balaca bir videoydu mən yaydığım. Bundan sonra yayılan səs yazıları, videoları, hər dəfə sərtləşəcək və Kamran Əliyev hər dəfə bu videolar, səs yazıları çıxanda sizə mən özüm şəxsən şikayətçi kimi ərizə yazacağım və buradan bütün bu bizim mühacirətdə olan, Azərbaycanda olan, belə azad yönümlü olan insanlara müraciət edirəm. Bu prosesi elə-belə bıraxmayayım. Çünki siyasi məhbuslar gündən günə artır, jurnalistlər tutulur, bizim kimi biznesmenlər ölüm qabağında gəzir. Ona görə mən hər birinizə buradan sözümü deyirəm, müraciət edirəm, elə-belə müraciət deyil Kamran Əliyev. Bunun arxası beynəlxalq araşdırmalara gedəcək. Ona görə neçə gec deyil, cinayət işlərini açın və xalqa hesabat verin, mənə yox, xalqa hesabat verin. Çünki bu xalqın illər boyu uğruyub, dağıdıb, söküb və bir gün də xalqın başına oyun açırsınız. Yalanla başqa-başqa nəm bayraqlar, nəm obisi, mən bu işlərə pisar, mən siyasətçi deyiləm, bu işlərə qarışmaq istəmirəm və qarışmayacağım. Ancaq hər biriniz bir gün sussanız, hər birinizin gəlib evinizin çərinizdə elə də eləyirlər, birini polis zoruyur maşında, ballarınızı narkoman eləyirlər, özünüzü məhv eləyirlər. Ona görə mən öz haqqımı gedib beynəlxalq səviyyədə onsuz alacağım. Ancaq siz nə edəsiniz, Azərbaycan xalqım? Ayılın, mən axırıncı sözümü deyirim İlham Əliyevə. İlham Əliyev, ayıl,
bu cinayet işlerini üstünü bağlama, hak insanların kimin hakkını yemişsiniz qaytarın, siyasi məhbusları hamısını azad edeyim, yox sizin axırınız hamınızın, onsuz da diktatorların axırını bilirsən, onsuz da axırınız bilirsən ne olacak? Buradan deyirəm, ayıl, bəsdir, yeter. Çok sağ olun, xalqa da hər birinizə xahiş edirəm, yayın bu videonu, xahiş edirəm, namusu, qeyrəti olan bloggerlerden, has ki insan kimi hakkına vuruşursa bu videonu yaysın. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.